Mən 15 yaşımda, 20 yaşımda elə bilirdim ki, 40 qocalıqdır. 60'a çatıram, ancaq başımda uşaqlıq havası hələ qalıbdır. Elə bil dünəndi, çiynimdə çanta, qorğa yeyə-yeyə dərsə getdiyim. Elə bil dünəndi, o qamış hatda, nazil qamçı vurub az səyirtdiyim. Hiss edə bilmirəm yaşımı neylim. Ürək o ürəkdir, həvəs o həvəs. Gah arana düşür, gah dağa meylim. Nədir könlümdəki bu duyğular bəs? Elə bil dünənin uşağıyam mən. Bu eşqə, həvəsə bəzən gülürəm. Ancaq qınamıram özümü bəzən. Axı, nə yatdım ki, nə yuxu görəm. Gənclikdən əlimiz üzülən kimi dünyadan dörd əllə yapışırıq biz. Yaşımız ötdükcə ağaclar kimi dərinə işləyir rişələrimiz. Odur bax, həyatda qopub vəlvələ. Uşaqlar oynaşır, dırmaşır dama. Mən də onlar ilə tutub əl-ələ qaçmaq istəyirəm uşaqlığıma. İstərəm gizlinpaç oynayım yenə, başıma götürüb çölü, çəməni. Elə gizlənim ki, düşüb üzümə heç tapa bilməsin qocalıq məni. Ancaq yaş özünü göstərir hərdən. Ürəkdə çox gizli döyüntülər var. Küçədə, bayırda tövşüyəndə mən sanıram yoxuşdur, daşdır günahkar. Yolda balalardan dala qalanda neyləsin bu yoxuş, bu daş bilmirəm. Ancaq gözəlliyə heyran olanda özümü oğlumla həmyaş biləcəm.